Hər vaxtınız xeyir. Mən jurnalist Əfqan Sadıqovun anasıyam. Mənim oğlumı, tutturub, məlkəmənin, məlkəmənin səhəri, məlkəmənin səhəri oğlum, Sumayət İcrai kiməti Şərriyev tutdurub, 7 il işləyib. Məhkəmənən, məhkəmənin səhəri, məhkəmənsəri oğlum azadlıq aksiyası keçirir, 2 ay yarımdır. 2 ay yarım da azadlıq aksiyası keçirir. Oğlum son günlərini yaşayır, bütün orqanları atkaz eləyir. Yanvar ayının apellyasiya məhkəməsi təxirə salındı. Salındı Sumqayıt apellyasiya məhkəməsi olacaq. 25-də dekabr gəlməsi 25 yenə onu təxirə saldılar, uzadılar. İndi də yanvarın 21-də olmalıdır. Bilmirəm oğlum 21-inə çıxacaq, salıma çıxmayacaq. Bütün orqanlar atqaz eləyir. Oğlum ölüm vəziyyətindədir. Mən müraciətim var bizə prezidenti Mehriban Əliyeva. Prezident İlham Əliyevə. Mehriban Əliyev Əliyeva, İlham Əliyev, sizdən xahiş edirəm, dönə-dönə xahiş edirəm. Mənim bir qoca aniyam, xəstə aniyam, mənə əfqan baxırdı. Mehriban xanım, siz də anasuz, Mehriban anasuz, Mehriban anasuz, qayğısız anasuz, mən bilirəm ki, siz bu haqsızlığa dözməsiniz. Mən əssiz ki, haksız yəritəm. Dönə gözə məsöz. Mənim oğlum 21-də məhkəməsidir. Mən sizdən xahiş edirəm dönə-dönə mənim oğluma ədalətli məhkəmə olsun. Mənim oğlum bəraət alıb azadlığa çıxsın. Ona görə mənim oğlumun heç bir günahı yoxdur. Mənim oğlum da xalqın dediklərini yazıp atıb, işıqlandırıb. Zakir Fərizov deyir, niyə bunları sən yazdın, bəyan edirsən. Ona görə bunu Zakir Fərizov tutdurub çünki 7 il özə iş verir və 7 il, 7 il azdı bir 20 ömürdə. O mənim oğlumda ona görə aksiyə keçirib arzıq aksiyəsi 2 ay yarımdır. Mənim oğlum Son günlərini yaşayır. Bütün orqanları atqaz elib. Bilmirəm 21-nə salamat çıxaca, çıxılacaq. Əgər əgər 21-indən yenə də azsalar başqa vaxtda məhkəməni mənim oğlum əcə 21-indən salamat çıxmağa mənim ümidim yoxdur. 21-də məhkəmə yenə təxirə salınsa, başqa günə keçsə, mənim oğlumun salamat qalmasını heç kəs zəmanət verə bilməz. Nə də mənim inamım yoxdur. Mənim oğlum 21-də salamat çıxsa Mən şükr edirəm. Bu işin yalan, saxta olmağından bilinir ki, mənim oğlumu şərhliyən Zakir Pərzanovun əliylə şərhleyib tutduran jurnalist Sakit Pərzanovun sağalıdır. Ancaq şərhləməyə, şərhleyib tutduran rüşvət guya rüşvət alan Sakit, Sakitdir, jurnal Sakitdir. Mənim oğlum heç bir rüşvət almayib, məhkəmə də olanda məhkəmə olub, saxta deyirlər. Əfqan Sənəd dedi, nə söz dey bilməzsə sözü deyib. deyib yox. Mən Əfqana dedim. Gör necə saxta məhkəmə keçib. Məhkəmə sual verib, sakit. Əfqan sənəd dedi, kimləsə tanış olmalıdır. Niyəsəndir? deyib yox. Mən Əfqana dedim ki, bir nəfər var, səninlə tanış olmaq istəyir. Yenə sual verib, sakit. Əfqan sənəd dedi, mən Əfqana dedim ki, Əfqan, mən Əfqana dedim, bir nəfər var, səninlə tanış olmaq istəyir. Demək ona görə bu quramadı ki, yəni qoç çölə çıxsa Əfqan Əllər azalğazxan da sakitdə problem olmasın. Demə bu saxtadır və saxtalığı onlar bilinir. Sakit jurnalist söldə gəzir. Mənim oğlum içəridə. Rüşvət alan sakitdir. İçəridə olan mənim oğlumdur. Sumqayıt əhalisi, Xırdalan əhalisi hamısı Zakir ə, ə, Zakir Pərizovdan şikayətçidir. Heç kəsə qəbul eləmir. Heç kəsə məhəl qoymur. Ona görə əllər ümidləri üzlü. Mənim oğlumun AZLT-nin redaktorudur. Ona görə belələr ki, AZLTV düz düz danışır. Nədir? Düz danışır. Haqsızlığı haqsızlıkla barışmır. Həm xalq çox hal axtarır AZLTV-nin redaktoru Əfqan Sadıqova. Gecə deyim amma səhərə qədər yatmıram. Səhərə qədər xalq zəng gəlir. Xalqi qəbul etmirlər. Bu icra hakimiyyətləri xalqi qəbul eləmir, şikayətinə baxmır. Bütün Sumqayıtda olan obyektlər hamısı Sakir Pərcəcovun ad Sakir Pərcəcovun da Yenə deyirəm, Mehriban xanım, mən baxıram. Siz görürəm çox humanist, rəhəmkeş, rəhimli, mənim kimi qocalara, imkansızlara, dərdi olan analara kömək edirsiniz. Sizdən xahiş edirəm, bir qoca ana kimi, xəstə ana kimi mənim oğlum jurnalistdir, şairdir, Sabad doğulandı. Vətənnə, torpağına bağlı oğlandı. Mənim oğlum xariciyə nə qədər istədilər getmədi. Dedi mən öz vətənimdə qalıram, vətənimə, vətənimə xidmət edirəm. Sizdən xahiş edirəm. Axtarın, görün mənim oğlunun heç bir günahı yoxdur. Ancaq Zakir Fərzə ona, ona görə burda tutur ki, mənim saxtalıqlarıma açıp üzə çıxartma, heç kəs qoy bilməsin. Saxtalığın yazdığına, işıqlandırdığına səbəbində ona görə burda tutur. Bu qədər haqsızlıq olmaz axı. Sizdən xahiş edirəm, dönə-dönə Mehriban xanım, İlham Əliyev, mənim oğlumu azadlığa çıxmasına, bəraət almasına imkan yaradasınız. Kömək eləyəsiz? 21-də onun məhkəməsidir. Ədalətli məhkəmə istəyirəm sizdən. Sizə üstün deyirəm. Sizə göydə Allahı, yerdə sizə ümidə.